Ekser alimler. Ve alel husus İbn-i Teymiye ve onun talebesi deyirlər nədir? İsa aleyhisselam sağdır. Ve Hızır aleyhisselam da nədir? Sağdır. Sual verirəm. İsa aleyhisselamla hədislərdə gəlir ki, 500 il, 600 il Peygamberimizin arasında fərq. Ən azın götürürəm, 500 il. 500 il oradan və 1400 il də burada. Nə qədər elədir? Kəm kəsiri də götürək 2000. 2000 ildir, hələ qiyamət günü hələ var. Allah bilsin, hasar olacaq. Sual verirəm. Bizə sual verənlərə ki, bu yaşda insan olar, bu qədər yaşamaq olar. Nə faydası var? Yoxdur. Sual. 2000 ildir İsa aleyhisselam göydədir. Kim onunla göydə görüşdü? Ondan bir kəlmə kim öyrən? Nə faydası var İsa aleyhisselamın? Allah Teala onu göydə diri olaraq neyir? Saxlayır. Nə faydası var? Xızr aleyhisselam nə faydası var? Əgər nəsə təbliğ eləmək fikri varsa bizim Peyğəmbərimizin şəriyyətinə uyğun təbliğ eləməlidir. Çünki kamil din bizim dinimizdir. Kamil şəriyyət Peyğəmbərimizin şəriyyətidir. Ondan kənar kim bir nəsə desə batıl, batıl, yenə də batıl. Xızır nəsə desə qalə Muhammed deməlidir. Sallallahu aleyhi ve sellem. Nə faydası var Xızırın? Nə faydası var İsa'nın? Nə yetişmək olur, nə görmək olur. Yoxdur. Yoxdur. Mövzumuzun sonu. İtiraz eləyənləri qoyuram kənara. Həmən bu sualların iki cavabı var. Daha doğrusu deyək, üç cavabı var, üçüncünün xüsusi bəhs olacaq. Birinci cavabımız odur ki, İsa'nın göydə, İsa aleyhisselamın göydə 2000 ildi, 3000 ildi qalmasının nə faydası var, nə hikməti var? Bu sualın Xızır aleyhisselamın 50 min ildi, Allah bilsin, uzun illərdir qalmasının nə faydası var, nə hikməti var? Həmən bu suallara iki cavab verəcəm. Birinci cavab budur ki, axı sizə kim dedi ki, biz müsəlmanlara ilahi əməllərin, Allahın gördüyü işlərin və Rəsulunun gördüyü işlərin hikmətin və faydasını bilməliyik? Bunu kim deyib sizə? Hansı müsəlmanla tələb olunub ki, sən bütün ibadətin hamısının və yaxud birinin hikmətini bilməsən, sən müsəlman deyilsin. Hikmətin faydasını bilmək müsəlmanın müsəlmançılığına dəxli var. Məsələn, iki rükət qılırıq. Niyə qılırıq sübh namazın iki rükət? Kim deyə bilər mənə? Heç. İndi hədislər var, onun sənədi var, filan var, o cüziyyətə getmirəm. Qurandan bir misal edir. Diqqət edin. İkisi də Bəqərə suresindədir, 228 və 234 nömrəli ayət. Bismillahirrahmanirrahim. 228 nömrəli hədis oxuyur. وَالْمُطَلَّقَاتُ يَتَرَبَّسْنَ بِأَنْفُسِهِنَّ ثَلَافَتْ قُرُوب Mutallaqat, təlağı verilmiş qadındır. Yəni, əli bir qadını boşadı, Quran dilində o qadına deyilir mutallaqa. Allah buyurur, diqqət.
El-mutallakatu yeterabbasne bi enfusihinne selaset kuru. Selase yani üç. Üç kuru gözlemelidirler idde. Sonra ne diyebilir? Erek edilir. Şimdi kuru kelimesinde ihtilafdır. Kuru o kadının o hastalığından kurtarma müddetidir. Ya nedir? Biz mövzunu biraz genişlendirelim. Üç ay. Ama kurumun manası paşılıq demektir. Biz biraz artırıq ki mövzu başa düşürmesi için. Üç ay Allah deyir ki bir nəfər boşadısa öz zövcəsini o üç ay neynəməlidir? Gözləməlidir. Gözləməyib ərə geçsə o ərdə arvaddır, kəbin batildir, şəxs bilə-bilə bu işi görübsə günahı budur, filandır. Hətta əksər rəyə görə ikinci o kişi ki ona kəbin kəsir, ona əbədin olur, əbədi haram olur. İkinci ayəni oxuyuram, sonra qaydırıq mövzumuz. 234. Bismillahirrahmanirrahim. Vellezina yetevaffavna minkum ve yedaruna azvacen. Ey kişiler, sizlerden her biriniz dünyanızı değiştikdə ve özünüzden sonra zövcələr qoyursunuz. Yetarabbasna bi enfusihinne erba'ata eşhur eşren. Hemen o kadınların başkasına ərə getmək için iddə müddəti 4 əşhur ay, 10 4 ay, 10 gün əri, dünyasını dəyişmiş qadın neyinecek? İddə saxlayıb ərə gedəcək. Yaxşı. İddədir də. Bu qadın ərə gedəcək. Əri sağ olsun ya əri ölmüş olsun, dünyasını dəyişmiş olsun. Niyə görə əri diri olanda 3 ay, 4 aya çatmır iddə? Amma əri öləndə 4 ay 10 gün, 4 ay 9 gün olsa batıldır. Niyə? Mən nə bilim? Mən peyğəmbər deyiləm, imam deyiləm. Onlara deyilir umur təəbbüdiyyə. Təəbbüdiyyə nədir? İllətin bilmədən ilahi hökmlərin qəbul. Allah deyir, başım üstün. Ölənə qədər illətin bilməyəcək. Zərrə qədər narahat eləmir bizi. Niyə? Çünki bizim vəzifəmiz nədir? İlahi əməllərin hikmətin bilək, faydasın bilək. Nə faydası var bu 10 gün, 4 ay 10 gün burada, 3 aysa orada. Nə faydası var? Nə hikmətin var? Qardaş, sənə kim deyib ki, bunun hikmətin, illətin bilmək, müsəlmançılığın bir hissəsidir? Birinci cavabın budur. Sənə kim deyir ki, 12-ci imamın qeybətinin uzun olması və yaşının çox olmasının hikmətin və faydasını biləsən? Var ha, var, bəhsimiz olacaq. Amma sən Quranla get. 100 dənə hökum var, illətin, hikmətin bilmirəm, bu da onun bir 101. Dəccalın uzun ömürlüyünün hikmətini bilmirəm, amma qəbul edirəm. Cəssasənin uzun ömürlü olmasını bilirəm, amma qəbul edirəm, hikmətin faydasını bilmirəm. Xızırın uzun ömürlü olmasını bilirəm, hikmətin faydasını bilmirəm. İsa aleyhisselam həmçinin, Yunus aleyhisselam həmçinin. Bilirəm, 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 hamısını qəbul edirəm, bir dənə Mehdi sahib zamanı qəbul edirəm. Ya nasibi, ya nasibi, ya nasibi. Bu birinci cavab. İkinci cavab da əks cavabdır ki, necə onların elə bir deyək ki, faydasın bizə deyin, saydıqlarımızın faydasın və hikmətin, biz də sizə 12-ci imamın uzun ömürlü və qeybətinin faydasının hikmətini niyə deyək. Yunus əleyhissalam müsəbbihlərdən olmasa, Allah onu peyğəmbərlikdən çıxardacaqdır? Yox. Peyğəmbər olaraq qalacaqdır. Qiyamət gününə qədər peyğəmbər oturub balığın içində. Nə hikməti var?
Sənə mənə gülünc gələ bilər, amma Allaha gülünc gəlmir. Allah hikmətini bilir, Allah faydasını bilir, biz bilmirik, vəzifəmiz də deyil.